Mənim hələ o bir üzüm görməmisən abi. Bilirsən necədir, Fərdə, hardan başlayırsansa, əvvəl-axır orada qayıdırsan. Nə olar, nə olmaz, səni tanımıram axı. Səhər çıxmışam evdən, qaçıb gizlənmişəm. Çoxumuzu qurtarıb. O bizim karyeramızın kökündədir. Təkrarlarsan. İkisi mənə bizə necə döyürlər. Yəni çönüb arxaya baxanda baxırsan ki, doğrudan da mən nələrdən keçmişəm. Aparacaqlar topu. Sən bu sualı versən dalaşacaq da biləsən. Bəs mən bu təpiyi kimə atım, qonşuya atmayım, kimə atım? Mən üçün fəxr edirəm. Yox ki, buralarını ekrə verməyirsən. O ilk pul, ilk qazanc, nə işləmisən? 50 manat olub. Ay gənclər, siz pullar görməmisiniz. Pulu neynədin? O prosta danışmaq burada ayıb. Sən mən boşandırmaq istəyirəm. İndi burasını yəqin kəsərsən. Pulu neynədin? Aldın, almadın Tofiq. Sən, O yeganə sən deyirsən mən ki, pul gözündən görürsən deyirsən. Hər bir insan həyatda yəni qalıcı deyil. Yəni bu gün gözün qabağında gördüyün valideyn sabah görürsən. Sabah görürsən ki, yanında yoxdur. Deyirəm ki, bu gün mənim idmanda qalmağımın səbəbkarı mənim valideynim. Yəni ata amma səni dəstəkləyirmiş, mən belə baxıram. Yəni atamın arzusu olub mən tanınmış idmançı olmuşdu ki, mən səndə fəxr edirəm. Maşallah olsun. Pul neynədin, Tofiq? Sən də yaxşı başladın. Elə birinci əlimdən başladın, sonra cibimdə qurtardın.